Prezident İlham Əliyevin səhiyyənin inkişafı ilə bağlı həyata keçirdiyi məqsəd yönlü siyasət bu sahənin keyfiyyət və kəmiyyət göstəriciləri ilə zənginləşməsinə səbəb olub. Son bir neçə ayda mövcud səhiyyə məsələlərinin əsaslı bərpası Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcovun diqqət mərkəzində saxlanılır. Belə ki, əhalinin sağlamlığının daha etibarlı şəkildə qorunması, onların ən yüksək səviyyədə tibbi xidmətlərlə əhatə olunması məqsədi ilə şəhər rəhbərinin göstərişinə əsasən Sumqayıt şəhər bir saylı doğum evində əsaslı təmir işlərinə başlanılıb. 1959-cu ildə inşa edilən binanın hazırda birinci mərtəbəsində təmir işləri aparılır. Binanın ikinci mərtəbəsində artıq işlər başa çatdırılıb. 75 çarpaylıq xəstəxanada birinci mamalıq şöbəsi, ginekologiya, anesteziologiya, reanimasiya şöbəsi fəaliyyət göstərir. Burada müxtəlif tədbir və seminarların keçirilməsi üçün 60 nəfərlik akt zalda mövcuddur. İş otaqları və palatalar isə bütün zəruri avadanlıqlarla təchiz olunub. Xəstəxanada soyutma və isitmə sistemi, eləcə də kamera sistemləri quraşdırılıb. Qeyd edək ki, doğum evinin həyətiyanı sahəsində abadlıq işləri görülüb. Ərazidə bordurlar düzülüb. Binanın fasadı yenidən qurulur və aqlay daşlarla üzlənir. Xəstəxananın həyətində yaşıllıq zolaqları yaradılıb. 200 ədəd həmişə yaşıl gül kolu, 80 ədəd şam ağacı, 500 ədəd mövsümü gül əkilib. Eləcə də yerə tamet döşənib və kanalizasiya boruları quraşdırılıb. Doğum evinin giriş qapısı da yenilənib. Məlumat üçün bildirək ki, xəstəxanada 323 nəfər işçi var. Təbii ki, bu işçi kollektivi əhalinin sağlam olması kimi mühüm missiyanın yerinə yetirilməsinə xidmət edir. Onda bildirək ki, bir nömrəli şəhər poliklinikasında da əsaslı təmir və yenidən qurma işləri aparılır. 1989-cu ildə fəaliyyətə başlayan binanın hazırda birinci mərtəbəsində təmir işləri gedir. İkinci mərtəbədə isə işlər yekunlaşıb. Burada yanğından mühafizə, isitmə sistemi quraşdırılıb, qaplar və döşəmə yenilənib. İkinci mərtəbədə otaqlar bütün lazım avadanlıqlarla təchiz olunub. Xüsusilə vurğulayaq ki, binada əsaslı təmir işləri bitdikdən sonra kamera sisteminin quraşdırılması da nəzərdə tutulub. Eyni zamanda xəstəxana müasir texnologiyalar və avadanlıqlarla təchiz ediləcək. Burada artıq onkologiya, dəri zöhrəvi və psixoterapiya şöbələri də yaradılıb. Görülən işlərin tərkib hissəsi olaraq binanın dam örtüyü vurulub. Bununla yanaşı, xəstəxananın həyətiyanı sahəsi də abadlaşdırılaraq yeni yaşıllıq zolaqları yaradılıb. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.